Kurban müəllim, mən sizi salamlayıram. Kurban müəllim, o dünənki verilişlə bağlı sizin diqqətinizə bir faktı çatdırmaq istəyirəm. Orada Səxavət Məmmədov, səhv etmirəmsə, hərbi jurnalist Prime TV verilişində, kanalında deyir ki, Necmettin Sadıkov və onun bacısı oğlu, o vəzifədə olan generaldır, nədir? Bunlar bir yəni bir sosial şəbəkə yaradıblar o zamanlar belə çıxır. Dedi ki 500 min 500 min ona pul ayırıblar. Yəni 500 min dolar nəzərdə tutulur da mən belə başa düşürəm, belə anlayıram. Və trollar yaradıblar, bloggerlər. Dedi bir çox xatırlamıram nə qədər. Və bunlar nə işlə məşğul imiş? İndi təsəvvür edin ki, Müdafiə Nazirliyi belə çıxır da, baş qərargah, özü üçün trollar yaradıb, bloggerləri yaradıblar. Və onlar da bunları tərifləməklə məşğul imiş. Və kimlərsə bu orduda baş verən biabırçılıqlar, qanunsuzluqlar, bu ölüm hadisələrinə görə ordunu tənqid edirsə, ordunun başında duranları, belə deyək də, Müdafiə Nazirini, Nəcməddini, yəni bunlara qarşı yaradılmış bir şəbəkə olub. Bu şəbəkəni yaradıblar. Onlar da bu adamların, belə deyək də, oradan söyürmüşlər, onların əleyhinə danışılmışlar. Və mən o zaman, yəni bunu dinləyərkən sizin dediklərinizi xatırladım. Tofiq Şahmuradov da bax bu adamlardan biri olub belə çıxır. Çünki yalançı bir sənədli güya film hazırlayıb Selsuvan Talış'ın alınması haqqında Hikmət Həsənovu qəhrəman kimi orada göstərib. Güya o azad edib o torpaqları, yəni öz adamlarını şişirtmək, qəhrəman kimi göstərmək bu cinayətkarları. Onun üçün bu şəbəkəni yaradıblar. Hətta filmlər də çəkiblər və siz də dediniz ki, Moskvada o filmin prezentasiyası olub. Yəni dediyim odur ki, o həqiqətən də belədir. Çünki bu jurnalist, hərbi jurnalistin dəqiq faktları var bu haqda. Deyir ki, bu cür şəbəkə var idi. İndi deyir yoxdur güya. Və onlar bu adamları, onları yəni bu ordunun başında duranları, Müdafiə Nazirliyini tənqid edənlərin əleyhinə yaranmış bir şəbəkə olur və bunu onlar yaradıb. Dəhşət deyil, dövlət içində dövlət yəni. Bu bir fakt. Yəni mən sizin diqqətinizə bunu çatdırmaq istədim ki, yəni o bloqerlər içində bu Tofiq Şahmuradov adam da var. O da onlardandır. O da öz vəzifəsini, yəni pulu alıb bu işi görülmüş, icra edilmiş. Yəni bu artıq bir faktdır. Ha, indi başqa bir faktı da istəyirəm sizin diqqətinizə çatdırım. Ola bilsin siz artıq bu barədə məlumat almışsınız. Yenə də bu sosial şəbəkələrdə siyasətçilərin dediyi faktlardır bunlar. Mən sadəcə istəyirəm bunu da sizin diqqətinizə çatdırım. Yeni vəzifəyə təyin olunmuş baş qərargah rəisi, yəni bu Necmettin Sadıqovun yerinə təyin olunan adam Kərəm ya Kərim Vəliyev belə çıxır da general. Demək bu adam haqqında bir iki faktlar yayılıb. Bu kimdir? Rusiyada oxuyub, hərbi akademiyada bu məlum məsələdir. Ki onu siz də dediniz, yəni bu artıq yayılmış bir faktdır. Və əlbəttə ki, Rusiyada hərbi akademiyada oxumuş bir adam, yəni bu milli kadrlar, aydın məsələdir ki, KGB tərəfindən onlar qeyd olunurdular. Çünki bilinir ki, hərbi akademiyada oxumuş bir hərbiçi, o respublikasına qayıdandan sonra, indi zaman keçdikdən sonra bu adam böyük karyera eləyəcək. Yəni generala qədər o adam yüksəlməlidir. Böyük vəzifələr tutacaq. Ona görə onlar siz dediyiniz kimi əlbəttə ki, onlar yəni KGB-nin ya GRU-nun qeydiyyatında olmalıydılar. Və bu adamları ola bilsin, hətta adamın özünün də ola bilsin xəbəri olmadan bu adam hətta respublikaya qayıdandan sonra da yəni həyatı boyu bu adam nəzarətdə olub. O orqanların nəzarətində olub bu adam. Yəni tək bu yox.
O, yəni bu cür insanlarda siz bunu daha yaxşı bilirsiniz və bu haqda deyirsiniz, Qurban müəllim. Yəqin ki belədir. Yəni faktın biri odur ki, orada oxuyub Rusiyada. İkinci fakt odur ki, bunun həyat yoldaşı Rusdur. Bu da çox çox önəmli bir faktır. Qurban müəllim. Önəmli bir faktır. Adamın həyat yoldaşı Rusdur. Sonra başqa bir fakt da var ki, Türkiye'de bir olay olmuştu. Belə hayküyə səbəb olan bir olay olmuşdu ki, Rusiyadan hansısa dövlət kanalının bir jurnalisti, qadın jurnalist, Türkiyədən hərbi zavodun çəkib, hərbi zavod yaxınlığında durub reportaj aparırdı. O zavodu çəkib göstərmişdi videosunu. Moskvanın, yəni sifarişi ilə də, o kanalın sifarişi ilə güya. Və bu qadın da kimdir? Azərbaycanlı bir jurnalist, Carçıyeva adında birisi. O zaman elə bir şey etmişdi və bunun bu Syomıçını qrupanı da orada saxlamışdı polis. Bunları saxlamışdılar, bu polis şöbəsinə aparmışdılar və bunları deport etmişdilər oradan, Türkiyədən ki, bu qadağandır həqiqətən də. Yəni kim icazə verər ki, sən gəl mənim hərbi, yəni strateji bir obyektimi çək, bunun haqqında reportaj apar. Yəni orada da səhv etmirəmsə bu puaları istehsal edən zavod, yəni bu bayraktarları istehsal edən zavod olmuşdu, səhv etmirəmsə. Və mən indi xatırlamıram bunu. Bu ola bilsin Qarabağ müharibəsindən sonra olan bir olay olmuşdu da. Bu bayraktar ki bütün dünyaya səs saldı. Bu o bizim o ikinci Qarabağ müharibəsindən sonra olan olaydır. Səhv etmirəmsə. Ama o olayı mən xatırlayıram. Moskvada büyük hayküyə səbəb olmuşdu bu. Olayı bilirəm. Və o qadın Azərbaycanlıdır. Moskvada hansısa kanalda işləyir bir jurnalist kimi və girib o strateji bir obyekti çəkib göstərmək, bu aydın məsələdir ki, bu sadə jurnalist deyil, bunun Rusiyanın azından GRU ilə əlaqəsi var. GRU-dur, KGB-dir Rusiyanın, bunlarla yəqin ki əlaqəsi var. Və bu qadın da kimdir? Məlum olur ki, həmin bu Kərim Vəliyevin bacısı qızıdır. Bilirsiniz, Qurban müəllim, faktları qoyanda o nöqtələri qoyursan, sonra birləşdirəndə bir şəkil ortaya çıxır da. Yəni bu adam həyat yoldaşı Rusdur. Bacısı qızı, yəni o jurnalist, həmin o jurnalistdir ki, bu da məlum məsələdir ki, o GRU-la bu jurnalistin əlaqəsi var və o sifariş də ola bilsin ki, GRU-nun sifarişi olub ki orada çəkilsin o zavod, o zavodla bağlı, yəni belə deyək də, Türkiyə ilə bağlı o bir informasiyanı almaq istəyirmişlər. Yəni bu artıq aydın məsələdir. Yəni bu adam haqqında bu olan faktları deyirlər, bu faktlar. Yəni bunlar da düzdür. İndi biz heç nə deyə bilmərik bu adam haqqında. Bu adam haqqında İsa Sadıqov, polkovnik, yaxşı sözlər deyir. Deyir ki, mən bu adamı çox gözəl tanıyıram. Qeyrətli, namuslu birisidir, vətənə xidmət edən birisidir. Tək elə olsun, Qurban müəllim. Biz də onu istəyirik. Amma fəaliyyəti göstərəcək sonra. Amma yəni belə deyək də, 100% bu milli kadr ola bilməz. Çünki bax bu faktlar ki var. Bu faktlar nəyisə sübut edir. Düzdürmü? Amma yenə də yəni adam fəaliyyəti ilə göstərəcək ki, kimə xidmət edir, kimdən asılıdır. Yəni o dərəcədə mi, nə dərəcədə bu Rusiyadan asılıdır, GRU-dan asılıdır, Rusiya KGB-sindən asılıdır. Rusiyanın baş qərargahı rəisi, o Gerasimenkodur, nədir, ondan asılıdır. Nə dərəcədə? Bunu fəaliyyəti ilə göstərəcək. Yəni mən istəyirdim bu faktları sizə deyim, Qurban müəllim. Və əgər elə bir bağlılıq varsa, görünür elə bu Putinin rekomendasiyası ilə təyin olunub. İlham Əliyev bunu Putinin rekomendasiyası ilə təyin edib. Yəni belə çıxır.
belə də ola bilər. Yəni, başqa cür mənə elə gəlir ki, ola bilməz. Bunu sizə çatdırmaq istəyirdim, sağ olun.